Salam Avtomax izləyiciləri və qrup üzvlərimiz, hər kəsi xoş gördük. Dubai maşın bazarından. Hələ də siz qrupumuza üzv deyilsinizsə, sərfəli avtomobillərdən dərhal xəbərdar olmaq üçün 055 834 3405 nömrəmizlə əlaqə saxlayaraq WhatsApp qrupumuza üzv ola bilərsiniz. 4500 dollar start qiymətlə haraca çıxan 2023 model, cəmisi 19.000 mil getmiş Chevrolet Malibu'muz var ki, bugün mən sizə bu avtomobili göstərirəm. Sürücü airbag yerindədir, sərnişin airbag yerindədir. Ümumi olaraq salonu səliqəlidir. Gördüyünüz kimi salonda hər hansı bir gözə çarpan ciddi bir nöqsan yoxdur. O cümlədən bu avtomobili yürüşü aşağı olduğu üçün də siz alıcılara maraqlı olacaq deyə düşünürəm. Avtomobilin arxa hissəsini mən sizə göstərim. Görək arxa hissəsində hər hansı bir batıq, əzik və sairə varmı? Arxa hissəsinə baxırıq. Arxa hissədə ümumi olaraq vəziyyət yaxşıdır. Yəni səliqəli. Yalnız burada krılonun üstü və qapı, burada yüngül bir işi var. Bunu burada da elətdirmək olar, həmçinin Dubayda da elətdirib göndərib və yaxud Bakıda da həll eləmək mümkündür. Belə dostlar, bu avtomobil qeyd etdiyim qiymətə çıxır haraca, yəni 17.500 dirhəmə, cəmisi 19.000 mildədir. LT komplektasiyadır. Bu avtomobil kimə maraqlı olarsa, vaxt itirmədən 055 834 34 05 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Həmçinin hər birinizi WhatsApp qrupumuza dəvət edirik. Çünki WhatsApp qrupumuzda daha operativ formada avtomobillərin paylaşımı olur. Yəni ki, TikTokda siz görüncə artıq WhatsApp qrupumuzda olan insanlar bu elanı, bu məlumatı görmüş olur.